Azərbaycanda dünən koronavirus infeksiyasına 2674 yeni yoxma faktı qeyd alınıb. 576 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 14 nəfər dünyasını dəyişib. Rusiyanın Kamçatka bölgəsində göyərtəsində 13 turist və 3 ekipaj üzə olan Mi-8 helikopteri qəzaya uğrayıb. Bu barədə Rusiya Fəvqəladə Hallar Nazirliyinin Kamçatka üzrə Dövlət İdarəsinin mətbuat xidmətindən bildirilib. Azərbaycan Xarici İşlər Nazirliyi Rusiyada Mi-8 helikopterinin qəzaya uğraması ilə bağlı bu ölkəyə başsağlığı verib. Pravda Nöqtaz'ın xəbərinə görə, başsağlığı mətni Nazirliyin Twitter səhifəsində yayılıb. Kamçatkanın Kuril Adaları bölgəsində Mi-8 helikopterinin qəzaya uğraması nəticəsində həlak olanların yaxınlarına və Rusiya xalqını dərin hüzünlə başsağlığı veririk, başsağlığında bildirilib. Ermənistan Başnaziri Nikol Paşinyan ölkəsinin Azərbaycanla danışıqları bərpa etməyə hazır olduğunu bəyan edib. O, bunun üçün ATƏT-in Minsk qrupundan konkret təkliflər gözlədiyini bildirib. Yerevan regional kommunikasiya xəttlərinin açılması üçün Rusiya, Ermənistan və Azərbaycan Başnaziri müavinlərindən ibarət üç tərəfli komissiyanın da fəaliyyətinin bərpasına hazırdır deyə Nikol Paşinyan deyib. Ermənistan Prezidenti Armen Sarkisyan ölkənin İsraildəki səfirini geri çağırıb. Xəbər verilir ki, Armen Sarkisyan Ermənistanın İsraildəki səfiri Armen Simbatyanın geri çağırılmasına dair sərəncam imzalayıb. Bildirilir ki, hələ aprel ayında səfir Simbatyan barəsində ölkənin keçmiş mədəniyyət və gənclər naziri Hamsik Pagosyanla əlbir olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə etmək, həmçinin çirkli pulların yuyulmasında iştirak etməklə bağlı ittiham irəli sürmüş. Bir son günlər Rus hərbiçilərinin Ermənistan-Azərbaycan sərhədinin Qazax rayonu istiqamətində gəlişini şahid oluruq. Erməni mənbələri bildirir ki, Rus əskərləri Qazaxda ikinci postunu artıq qurub. Burada belə bir sual ortalığa çıxır. Rus əskərlərinin o bölgədə planları nədir? Pravda Nöqtəz xəbər verir ki, bunu siyasi şərhçi Zaur Məmmədov son günlər Rus sülh məramlarının Ermənistan tərəfindən işğal altında olan Qazaxın 7 kəndində yeni mövqələr qurmasına münasibət bildirərkən deyib. Qazaxın 7 kəndinin qaytarılması gündəmdədir. Qarşıdakı aylarda biz həmin kəndlərin qaytarılmasını tələb edirik. Ermənistan və Rusiya İcavan-Qazax istiqamətində yeni nəqliyyat xəttinin və yolunun tikintisində olduqca maraqlıdırlar. Azərbaycan tərəfinin buradakı mövqeyi isə bütün kommunikasiya xəttlərinin eyni anda açılmasıdır. Zaur Məmmədovun sözlərinə görə, əgər Ermənistan və Rusiya nəqliyyat xəttinin açılmasını istəyirlərsə, Azərbaycan da Zəngəzur dəhlizinin açılmasını istəyir. Ermənistan və Rusiya tərəfi başa düşməlidir ki, kommunikasiya və nəqliyyat xəttlərinin açılması Azərbaycanın bir jestidir. Lakin bunun fonunda əgər Qarabağın dağlıq hissəsində və digər torpaqlarında Azərbaycan hərbiçilərinə qarşı təxribatlar olarsa, heç bir kommunikasiya xəttlərinin açılmasından söhbət getməyəcək və yeni proseslərə elə həmin o qüvvələr, Ermənistan və onların havadarları xələl getirmiş olacaqlar. Ekspert bildirib ki, Ermənistan kommunikasiya və nəqliyyat xəttlərinin açılmasında maraqlı olsa da, öz təxribatlarından da əl çəkmir. Qeyd edək ki, Ermənistan mediası Qazaxın 7 kəndinin qaytarılmasına hazırlıq getdiyi haqda yazır. Maraqlıdır ki, bunu adətən Paşinyana müxalif olan media gündəmə gətirirdi. İndi isə Tavuş bölgəsinin qubernatorunun qardaşı, Hakim Partiyanın deputatı Vahe Qalumyan bu haqda ictimaiyyətə məlumat verib. Ermənistan üç tərəfli bəyanatın mahiyyətini tam anlamadığını sübut edir. Xəbər verilir ki, bunu Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva özünün Twitter səhifəsində yazıb. Paylaşımda deyilir. Üç tərəfli bəyanatın müddəalarını absurd şəkildə şərh etmək cəhdləri Ermənistan tərəfinin 2020-ci il noyabrın 10-da özünün imzalamış olduğu sənədin mahiyyətini tam anlamadığını və ya əvvəlcədən onun tələblərini tam şəkildə icra etmək niyyətində olmadığını sübut edir deyə Leyla Abdullayeva bildirir. Bölgədə kommunikasiyaların blokdan çıxarılması prosesi inkişaf edərsə, Naxçıvan Mehri dəmir yolu, Zəngəzur dəhlizi və İcavan vasitəsilə yeni dəmir yolları çəkiləcək. Xəbər verilir ki, bu barədə Ermənistanın ərazi idarəçiliyi və infrastruktur naziri Qnel Sanosyan deyib. Onun sözlərinə görə, nəqliyyat əlaqələri bərpa ediləcəksə, bu, Ermənistanın bütün qonşu ölkələrin xeyrinə olacaq. Dəmiryolu xəttləri SSRİ vaxtından mövcud istiqamətlər üzrə həyata keçiriləcək. Kommunikasiyaların tamamilə blokdan çıxarılmasından sonra hər iki istiqamət, Mehri, Zəngəzur dəhlizi və İcavan iqtisadi cəhətdən sərfəli olacaq. Erməni nazir bildirib.